Salam. Məlum olduğu kimi bu il ərzində icbari tibbi sığortanın tətbiqi bütün ölkə ərazisində təmin olunacaq. Hazırda icbari tibbi sığorta ölkənin 59 inzibati ərazisində icra olunur. 1 aprel tarixindən isə Bakı, Sumqayıt, Abşeron əhalisi icbari tibbi sığorta ilə əhatə olunacaq. Mövzu ilə bağlı cəmiyyətdə yaranan sualları agentliyin departament rəhbəri Vüqar Qurbanov cavablandıracaq. Vüqar məm, xoş gördük sizi. Xoş gördük. Vüqar məm, icbari tibbi sığorta ilə bağlı bizim efirimiz olmuştu və kanalımızda evet. materiallar da yayımlanmışdı. Amma istərdim ki, bugün üçün işlər nə yerdədir, o haqda məlumat verəsiniz. Bayaq da bildirdiyiniz kimi, artıq Cənab Prezidentin fərmanına əsasən icbari tibbi sığorta ölkə üzrə tam əhatə olunmağa başlayıb. 59 bölgədə artıq icbari tibbi sığorta tətbiq olunur və uğurlu layihə olaraq tətbiq olunur. Və aprel ayının 1-dən yerdə qalan digər bölgələrdə, əsasən də Bakı şəhəri, Sumqayıt şəhəri, Abşeron rayonu ərazisində və digər bölgələrimizdə də icbari tibbi sığorta tam olaraq əhaliyə xidmət verməyə başlayacaq. Hal-hazırda icbari tibbi sığorta agentliyi tərəfindən tibb məhsəsi Bakı şəhərində, Sumqayıt şəhərində, Abşeron rayonunda olan tibb məhsələrində hazırlıq işləri davam etdirilir və hazırlıq işləri nədən ibarətdir? Bu, tibb məhsələrində qeydiyyat sisteminin qurulması, icbari tibbi sığorta agentliyinin tələblərinə uyğun olaraq, icbari tibbi sığortanın strukturuna uyğun olaraq xəstəxanalarda yer dəyişmələrin, yəni uyğun bir sistemə gətirilməsi, yəni poliklinik ambulator xidmətlərin tibb məhsələrinin birinci mərtəbəsində, stasionar şöbələrdə poliklinik ambulator xidmətlərin verilməməsi kimi tədbirlər həyata keçirilir. Bu cür tədbirlər həmin tibb məhsələrində çalışan tibb işçilərinin, tibbi xidmətinin keyfiyyətinin yüksəldilməsinə yönəlib, həm də ki, onların daha rahat şəraitdə tibbi xidmət göstərilməsindən gətirib çıxaracaq. Bundan başqa tibb məhsələrində, bu regionlarda olan tibb məhsələrində artıq bölgələrdə bu sistem tətbiq olunur. Bakı şəhərində, Sumqayıt şəhərində və Abşeron rayonunda olan tibb məhsələrimizdə də bayaq da bildirdiyim kimi qeydiyyat sistemləri qurulur. Bundan başqa elə xidmətlərimiz olacaq ki, xidmətlər zərfində icbari tibbi sığorta agentliyi tərəfindən əhatə olunmayacaq. Həmin tibbi xidmətlərin ödənişlərin həyata keçirilməsi üçün bank şöbələri, post terminallar, filiallar fəaliyyət göstərməyə başlayacaq ki, onların da həmin tibb məsələlərinin nəzdində yerləri təyin olunur. Bundan başqa IT, yəni proqram təminatı üzrə işlərimiz yekunlaşır və bununla bağlı qeydiyyatçılara və tibbi işçilərinə təlimlərimiz həyata keçirilir. Bu kimi işlər həyata keçirilir və bundan başqa da icbari tibbi sığortanın tətbiqi ilə xəstəxana daxilində, tibb məsələləri daxilində əlavə strukturlar yaradılır. Bunlar da sığorta xidmətlərinin fəaliyyət göstərməsi üçün və onlara müvafiq olaraq ödənişlərin əldə olunması üçün müvafiq şöbələr, departamentlər artıq tibb məsələlərində qurulur və strukturaya daxil olunur ki, xidmətləri, göstərilən xidmətlərin dəyərini tibb məhsələləri vaxtı-vaxtında ala bilsinlər. Və təbii ki, bu xidmətlər yalnız dövlət xəstəxanalarına şamil edilir. Xeyr, yəni, xidmətlər zərfində göstərilən xidmətlər yalnız dövlət məhsələlərində deyil. Elə xidmətlərimiz var ki, dövlət məhsələlərində göstərməyimiz, icbari tibbi sığorta agentliyinin tabiçiliyində olan tibb məhsələlərində göstərməyimiz mümkündür. Amma bir sıra xidmətlər var ki, onların bizim tibb məhsələlərində göstərilməsi bugün üçün mümkün deyil və ona görə də həmin xidmətlərin göstərilməsi üçün əhalinin, vətəndaşlarımızın bu xidmətləri daha rahat şəkildə, ödəniş şəkildə əldə etməsi üçün özəl tibb məhsələlərlə də müqavilələrimiz var. Bunlar əsasən ortokoronar şuntlama əməliyyatıdır, angioplastik əməliyyatıdır, ağır neyrocərrahi əməliyyatlardır, müştərək travmalardır və s. kimi əməliyyatlar var ki, qapalı ürək əməliyyatlarıdır. Bunlar bizim müqaviləmiz olan özəl tibb məsələlərində həyata keçiriləcək. Sadəcə bu əməliyyatları əldə etməsi üçün vətəndaşımız ilkin növbədə bizim tabiçilikdə olan tibb məsələlərinə müraciət etməlidir. Və orada artıq ilkin dövrdə olan diaqnozun qoyulmasına qədər, məsələn, kardioloji bir ortokoronar şuntlama əməliyyatına ehtiyac olan xəstə, vətəndaş ilk növbədə bizim tabiçiliyimizdə olan tibb məsələlərinə, yəni ərazi üzrə yerləşən tibb məsələsinə müraciət edir. Kardioloqun müayinəsi həyata keçirilir, bütün funksional müayinələr həyata keçirilir, diaqnostik müayinələr həyata keçirilir və ondan sonra əgər xəstədə hansısa bir əməliyyata ki, hansısa ki, bizim tibb məsələlərimizdə
həyata keçirilməsi mümkün deyil. O, əməliyyatla bağlı göndəriş verilir. Və bu göndəriş əsasında da vətəndaşımız müqaviləmiz olan özəl tibb məsələlərinə müraciət edir və həmin xidməti də ödəniş etmədən icbari tibbi sığorta agentliyinin vəsaiti hesabına ödəniş şəkildə, tam şəkildə əldə edə biləcək. Müqəvvəl müəllim, ailə həkimi göndərişi ilə və ya digər bir başqa həkim göndərişi və ya ümumiyyətlə sərbəst vətəndaş gəlir, heç bir həkim göndərmir. İstərdim bu məqamlara da toxunan. Bildiyiniz kimi, Azərbaycan Respublikasında icbari tibbi sığorta artıq 4-cü ilə yaxındakı tətbiq olunur və bu müddət ərzində bizim ilk hədəflərimizdən biri Ailə Həkimi İnstitutunun ölkəmizdə fəaliyyətə tam şəkildə başlanmasıydı. Və ilkin dövrdə də pilot layihə olaraq Mingəçevir, Yevlax və Ağdaş rayonlarında bu layihə həyata keçirilməyə başladı və ilkin etapda da biz həmin məsələrdə tabiçiliyimiz olan məsələlərin nəzdində ailə sağlamlıq mərkəzləri fəaliyyətə başladı ki, ailə sağlamlıq mərkəzləri də əvvəllər sahə prinsipinin xidmət göstərən sahə terapevtləri, sahə pediatrları və qadın konsultasiyalarında fəaliyyət göstərən ginekoloqların fəaliyyətini özündə cəmləşdirdi. Yəni, bəli, Azərbaycan Respublikasında hal-hazırda ailə həkimi olaraq tam fəaliyyət göstərə biləcək həkim sayımız azdır. Amma Səhiyyə Nazirliyi ilə əməkdaşlarımız nəticəsində və ölkənin gələcək tələbatını nəzərə alaraq artıq Tibb Universitetində bununla bağlı fəaliyyət başlanılıb və həkimlərimiz artıq ailə həkimi olaraq da yetişməyə başlayırlar və gələcək dövrdə də bu institut tam formalaşacaq. Sadəcə bunun bünövrəsini icbari tibbi sığorta agentliyi qurub. Və bizim də məqsədimiz odur ki, yaxın müddətdə, yaxın illərdə artıq ölkəmizdə fəaliyyət göstərən ailə sağlamlıq mərkəzləri, ailə həkimliyi institutu tam olaraq formalaşsın. Və prinsip bundan ibarətdir ki, ailə həkimlərinin fəaliyyət göstərməsi poliklinikalarımıza və tibb məsələlərinə, yəni xəstəxanalarımıza müraciətin yükünün azaldılması üçündür və vətəndaşımız yaşadığı əraziyə yaxın olan bölgədə yerləşən ailə sağlamlıq mərkəzində qeydiyyatda düşür. Və orada da ailə həkimlərimiz bu həmin ailə üçün, bunun yaşlı anası, atası, övladları üçün və s. üçün tam tibbi xidməti əldə edə biz. Amma elə xidmətlər olacaq ki, ailə sağlamlıq mərkəzində bu xidmətlərin verilməsi mümkün olmayacaq. Həmin xidmətlər üzrə də ailə həkimlərimiz dar ixtisas həkimlərinə, məsələn, nevropatologa, kardiologa və digər xidmətlərə poliklinik xidmət almaq üçün ailə sağlamlıq mərkəzi tərəfindən o poliklinik xidmət üçün göndərişlər təmin olunacaq. Vətəndaşımız həmin göndəriş əsasında da bu məsələlərə müraciət edəcək, oradakı ixtisas həkimlərinə müraciət edəcək, xidməti orada tam şəkildə əldə edəcək və ondan sonraki etapda əgər xəstəxanaya yatmağa ehtiyacı varsa, artıq həmin tibb məsələlərində poliklinik şəraitdə ambulator xidməti vermiş həkimlərimiz bu vətəndaşımıza stasionara yatışa göndərişlə təmin edəcək ki, xəstə artıq stasionar müalicəyə cəlb olunsun. Xidmətlər zərfi çox geniş bir əhatədədir. Yəni, burada bizim həm ilkin səhiyyə xidmətimiz, ilkin səhiyyə dediyimiz, yəni Ailə Həkimliyi İnstitutunun göstərəcəyi xidmətlər, Ailə Sağlamlıq Mərkəzinin göstərəcəyi xidmətlər, tam geniş həcmdə təcili tibbi yardım xidməti, stasionar müalicələr, bura həm terapevtik müalicələr, yəni əməliyyata ehtiyacı olmayan terapevtik müalicələrin həyata keçirilməsi, həm cərrahi əməliyyatların həyata keçirilməsi və bundan başqa da bir sıra əməliyyatlar var ki, artıq 4 ilə yaxındakı ölkə əhalimiz haradakı sığorta tətbiq olunur. Həmin ərazilərdə bu xidmətləri ödəniş şəkildə dəyəri yüksək olan əməliyyatlardır. Bunlar qapalı ürək əməliyyatlardır, açıq ürək əməliyyatlardır. Angioplastika dediyimiz, yəni ürək damarlarına stentlərin yerləşdirilməsi əməliyyatlarıdır, göz əməliyyatlarıdır, neyrocərrahi əməliyyatlarıdır və bir sıra əməliyyatlar var ki, bu xidmətləri ödəniş etmədən vətəndaşımız tam şəkildə əldə edə bilir. Xidmətlər zərfimiz keçən il üçün tətbiq olunan, ölkə üzrə tətbiq olunanda xidmətlər zərfi bu il üçün tətbiq olunanda keçən ilkinə nisbətən daha da artım oldu. Əlavələr oldu. Hə, bu haqda elə istəyirdim soruşum. Xidmətlər əlavə olundu. Bu xidmətlər əsasən, bu da nəyin nəticəsində aşkar olundu? Pilot ərazilərdə və bundan başqa ölkəmizin keçən il 23 bölgədə tətbiq olunanda İcbari Tibbi Sığorta Agentliyi tərəfindən araşdırmalar oldu ki, vətəndaşın hansı tibbi xidmətlərə daha çox ehtiyac yaranacaq və yaxud da ki, xidmətlər zərfində hansı xidmətlərimiz artıqdır. Yəni, buna ehtiyac yoxdur, sadəcə xidmətlər zərfində öz əksini tapıb və bu il üçün hazırlanan xidmətlər zərfində də bu xidmətlər ehtiyac olanlara əlavə olunub, ehtiyac olmayanlar isə həmin xidmətlər zərfindən çıxarılıb
Bəzi xidmətlərimizdə qiymətlərdə dəyişiklik olunub. Bəzi qiymətlər ucuz qiymətə təyin olunmuşdu. Bu xidmətlərin dəyəri artıq hesablandıqdan sonra artıq bu qiymətlərdə də dəyişiklik olunub. Yəni bizim əsas məqsədimiz odur ki, ölkə vətəndaşımız tibbi xidmətləri tam şəkildə əldə etsin və onun bildiyiniz kimi bütün dünyada tibbi xərclər bahalı xərclərdir. Yəni daim yenilənən bir xidmətlərdir. Və burada da hər gün yeni dərman preparatları icad olunur, yeni müayinələr aşkar olunur və həmin müayinələri də dəyəri ilk etaplarda daha yüksək olur. Və İcbari Tibbi Sığorta Agentliyində əsas hədəfi odur ki, ölkə əhalisi maliyyə, tibbi xərcləri üçün tələb olunan maliyyə riskindən azad olunsun. Və həmin riskləri də İcbari Tibbi Sığorta Agentliyi öz öhdəsinə götürür ki, vətəndaşımız sağlam qalsın, gələcəyə daha sağlam addımlar atsın. Bir də icbari vətəndaşın sığorta haqları hansı qaydada ödəniləcək? Bunu bilmək istəyirdim. İcbari tibbi sığorta haqları... Bir də kart məsələsi var, Vüqar müəllim. Biraz vətəndaşlarda sual yaranıb ki, artıq bilirsiniz də şirkətlərdə, yəni məvaciblərdən götürülür pul. Sadəcə olaraq kart yoxdur. Buna aydınlıq gətirək. Çünki insanlara qaranlıq qalır ki, misal üçün, maaşımdan tutulur, amma kart yoxdur. Gəlin, izah edək ki, kart olacaq, yoxsa olmayacaq. İcbari tibbi sığorta haqları haqqında biraz məlumat verim. Bildiyiniz kimi tibbi sığorta haqqında qanunda dəyişikliklər olundu və bu qanunla da tənzimlənən şəkildə icbari tibbi sığorta haqları artıq tutulmağa başlayıb və yanvar ayının birindən bütün əhali qruplarından, işləyən əhali qruplarından artıq əmək haqqından həm işə götürəndən, həm işçi tərəfindən də tutulmalar həyata keçirilir. Kart məsələsi icbari tibbi sığortada vətəndaşımız kartla təmin olunmur. Yəni onun kartı şəxsiyyət vəsiqəsidir. Və şəxsiyyət vəsiqəsində bildiyiniz kimi xüsusi kodlar var. Bu fin koddur. Və hər bir şəxsə aid olan bir fin kodu var və vətəndaşımız tibb müəssisəsinə sadəcə şəxsiyyət vəsiqəsi ilə müraciət edir və orada fin kodunu sistemə daxil olunan kimi onun haqqında bütün məlumat bizim proqramda öz əksini tapır və vətəndaşımız heç bir ödəniş etmədən tibbi xidmətləri əldə edə biləcək. Yəni, kartın alınması üçün və yaxud da kartın verilməsi və ondan sonra tibbi xidmətin əldə olunması üçün ehtiyac yoxdur. Yəni, vətəndaşımız artıq aprel ayının birindən bütün ölkə əhalisi sığortalı hesab olunacaq və tibbi xidməti əldə etmək üçün təyin olunmuş prosedurlara uyğun tibb müəssisələrinə müraciət etməlidir. Bir də icbari tibbi sığorta kimlərə şamil edilmir? Kimlərə şamil edilmir? Azərbaycan Respublikası vətəndaşlarının hər bir kəsin icbari tibbi sığortası olacaq. Aprel ayının birindən və bu xidmətləri də tam şəkildə əldə edə biləcəklər. Aydındır. Bir də əsas məsələ işğaldan azad olunan ərazilərdə vəziyyət necədir icbari tibbi sığortana bağlı? Çünki bilirəm ki, aprelin birindən etibarən Xankəndi, Qubadlı, Zəngilan eyni zamanda Şuşa əhalisi də təmin oluna biləcəklər. İstərdim bu haqda danışasınız. İcbari tibbi sığorta agentliyi tərəfindən işğaldan azad olunan bölgələrdə quruculuq işlərində də aktiv iştirak edir agentliyimiz. Yəni, müvafiq dövlət qurumları ilə cənab prezidentin fərmanına əsasən orada yenidən qurma işlərində də yəni tibb məsələləri ilə bağlı, orada tibb xidmətinin təşkili ilə bağlı da bizim də layihələrimiz var və ilkin etapda da müəyyən proseslər həyata keçirilir və dövlət qurumları ilə, müvafiq dövlət qurumları ilə bu barədə müzakirələr həyata keçirilir və onların da tapşırıqlarına əsasən İcbari Tibbi Sığorta Agentliyi bu işləri icra edir. Sizin bildirdiyiniz o bölgələrdə olan vətəndaşlarımızın çox hissəsi işğaldan azad olmuş bölgələrdə hal-hazırda yaşamırlar. Onlar Bakı şəhərində, Sumqayıt şəhərində və Respublikanın digər bölgələrində yaşayırlar və bu vətəndaşlar da artıq aprel ayının birindən bu xidmətləri tam ödənişsiz şəkildə əldə edə biləcəklər və əlbəttə ki, inşallah ki, o bölgələrdə də quruculuq işləri bitəndən sonra vətəndaşlarımız artıq orada yerləşəndən, məskunlaşandan sonra tibbi xidmətləri də öz ərazilərində tam şəkildə əldə edə biləcəklər. Aydındır. Təşəkkür edirəm, Vüqar müəllim, suallarımız cavablandırılın. Çünki qeyd edim ki, vətəndaş üçün mühüm əhəmiyyəti olan icbari tibbi sığorta haqqında danışırdıq. Qonağım İcbari Tibbi Sığorta Dövlət Agentliyinin Departament Müdürü Vüqar Qurbanova idi. Sağ olun, sağlam qalın.